Gördüyünüz bu məktəb binası Acqabur rayon Alağı kəndinin iş şəhidi olan Mehman Ağayev adına tam orta məktəbdir. Burada soyuqda, küləkdə, yağışda, açıq hava şəraitində yoluna gedirlər. Kanalımıza müraciət edən Hacıqabul rayon sakini Nüsrət Yusifov bildirir ki, Hacıqabul rayon Nəvahi kəndində şəhid Mehman Ağayev adına olan tam orta məktəbin vəziyyəti heç də ürəyə çan deyil. Məktəbdə şagirdlərin rahat təhsil alması üçün heç bir şərait yoxdur. Əlavə edir ki, şagirdlər sinifi qızdırmaq üçün odun doğrayırlar. Bundan əlavə isə məktəbin ayaqolusu bərbad vəziyyətdədir. O bununla bağlı aidiyyatı qurumlara dəfələrlə müraciət etdiyini, lakin heç bir tədbir görülmədiyini bildirir. Şikayətçi kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək onlara köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Salam hörmətli Kanal 13. Gördüyünüz bu məktəb binası Acqabur rayon Alağı kəndinin iş şəhidi olan Mehman Ağayev adına tam orta məktəbdir. Bu məktəb binası 1974-cü ildə inşa edilib. O vaxtdan bu günə qədər heç bir əsaslı təmir olunmayıb. Məktəbimizin ayaq yolusu açıq hava şəraitindədir. Uşaqlar qarda, soyuqda, küləkdə, yağışda, açıq hava şəraitində ayaq yoluna girirlər. Məktəbin idman zalı fəaliyyət göstərmir. Məktəbin mədəniyyət evi fəaliyyət göstərmir. Məktəbin laboratoriyası fəaliyyət göstərmir. İstilik sistemi yoxdur, odun peçi yandırırlar. Gördüyünüz kimi peç sobalarında bəzilərindən tüstü çıxır, bəzilərindən çıxmır. Məktəbə göndərilən odun yaş vəziyyətdədir, odunu uşaqlara doğratdırırlar. Uşaqlar əziyyətlə odun doğrayırlar məktəbdə. Yəni, məktəbimiz bu vəziyyətdədir. Dəfələrlə aidiyyatı qurumlara müraciət eləmişik. Heç bir xeyir də yoxdur.